Salam, xəbərlərin axşam buraxılışına baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Azərbaycanlı Ukraynada prezidentliyə namizəd oldu. Avropa parlamentində Azərbaycanda insan haqlarının pozulmasına dair qətnamə layihəsi təqdim olunub. Bakı sakinləri təşvişdə, marketlərdə çörək qıtlığı yarandı. İndi isə daha ətraflı. Gecədən başlayan güclü külək Bakı sakinlərini təşvişə salıb. Paytaxt mağazalarında artıq çörək qıtlığı yaranıb. Şəhər sakinləri demək olar ki, mağazalardakı bütün çörəkləri və digər un məmulatlarını alıb. Gecədən başlayan güclü külək Bakı sakinlərini təşvişə salıb. Paytaxt mağazalarında artıq çörək qıtlığı yaranıb. Sosial şəbəkələr və mətbuatda yayılan fotolarda və rəylərdə bunu açıq-aydın görmək mümkündür. Fotolardan da göründüyü kimi iri supermarketlərin belə rəfləri boşdur. Satıcıların dediyinə görə çörək və un məmulatları ilə yanaşı bütün şamlar da satılıb. Lakin mətbuatda gedən digər məlumatlarda çörək və un məmulatlarında yaranan qıtlığı unun qiymətinin artırılması ilə əlaqələndirirlər. Belə ki, məlumatlara görə son 10 gündə deputat Əsabil Qasımova aid olduğu deyilən Karmen şirkəti qiyməti süni şəkildə artırıb və bazardakı digər firmalarda eyni addımı atmağa məcbur edib. Firmalardan birinin əməkdaşının dediyinə görə bu sahədə inhisar Əsabil Qasımovun Karmen şirkətinin əlindədir. O bildirib ki, 50 kiloqramlıq unu 21-22 manata satdıqda normal gəlir əldə edə bilərlər. Lakin Əsabil Qasımov buna imkan vermir və tapşırıq verib ki, un 25 manatdan yuxarı qiymətə satılsın. Onun dediyini etməyən şirkətlərin bazardan çıxarılma təhlükəsi olduğu üçün hamı onun dediyini etməyə razılaşır. Artıq satışda olan çörəklərin çəkisində də kifayət qədər azalma müşahidə olunur. Avropa parlamentinə Azərbaycanda insan haqlarının pozulmasına dair qətnamə layihəsi təqdim olunub. Avropa parlamentinin bugün keçirilən plenar iclasında insan hüquqlarının pozulması ilə bağlı vəziyyət və Mehman Hüseynovun işi müzakirə olunub. Müxtəlif ölkə və fraksiyalardan 20-yə yaxın parlamentari Azərbaycan hakimiyyətinin uzun illərdir öz öhdəliklərinə məhəl qoymadığını, insan hüquqlarını və demokratiya normalarını kobud şəkildə və saymazcasına pozduğunu vurğulayıb. Deputatlar tələb ediblər ki, hakimiyyətin özbaşınalığına son qoyulmalı, Azərbaycanda insan hüquqlarının pozulmasında təqsirli olan bütün digər məmurlara qarşı sanksiyalar tətbiq edilməlidir. Müzakirələrin yekununda Avropa Parlamentinin Bakını insan hüquqlarının kütləvi və kobud şəkildə pozulmasına görə tənqid edən qətnaməsini qəbul edib. Human Rights Watch Beynəlxalq İnsan Haqları Təşkilatının icraçı direktoru Kenneth Ross yeni hesabat hazırlayıb. Təşkilatın 2019-cu il üçün hesabatının giriş məqaləsi Dünya Avtokratları Yüksələn Müqavimətlə Üzləşirlər adlanır. Hesabatın Azərbaycana aid bölümündə deyilir ki, 2018-ci ildə Azərbaycanda insan haqlarının vəziyyətində yaxşılaşma baş verməyib. Human Rights Watch Beynəlxalq İnsan Haqları Təşkilatının icraçı direktoru Kenneth Ross yeni hesabat hazırlayıb. Hesabatda yazılır ki, dünya avtokratları xəbər başlıqlarını zəbt etsələr də, onlara qarşı insan haqları fəallarının müqaviməti də güclənib. Qeyd olunur ki, hətta qərbin oturuşmuş demokratiyaları da populist avtokratların qarşısında kövrək olduqlarını nümayiş etdiriblər. Hesabatda deyilir ki, Azərbaycanda azı 43 insan haqları fəalı, jurnalist, siyasi və dini fəal qanunsuz məhbusluqda qalıb. Onlarca başqaları kriminal ittihamlarla saxlanılıb, səfər qadağaları ilə üzləşib. Ukrayna Ali Radasının keçmiş deputatı, ölkənin fiskal xidmətinin keçmiş rəisi, milliyyətçi Azərbaycanlı Roman Mikayloğlu Nəsirov ölkədə keçiriləcək növbəti prezident seçkilərində namizədliyini irəli sürüb. Milliyyətçi Azərbaycanlı Roman Mikayloğlu Nəsirov Ukraynada keçiriləcək növbəti prezident seçkilərində namizədliyini irəli sürüb. Roman Nəsirov artıq sənədlərini Ukrayna Mərkəzi Seçki Komissiyasına təqdim edib. Nəsirovun reytingi ölkədə yüksək qiymətləndirilmir. Buna səbəb onun son tutduğu vəzifədən, fiskal xidmətin rəisi vəzifəsindən korrupsiya əməllərinə görə kənarlaşdırılması, buna görə həbs olunmasıdır. Xatırladaq ki, əslən Azərbaycanın Goranboy rayonundan olan Roman Nəsirov Ukraynada azərbaycanlıların diaspor və yaxud milli öz fəaliyyətində iştirak etmir. Qeyd edək ki, Ukraynada seçki kampaniyasına dekabrın 31-dən başlanılıb. Seçkilər martın 31-də baş tutacaq. Mərkəzi Seçki Komissiyası artıq 8 nəfərin prezidentliyə namizədliyini qeydə alıb.
Başı qalmaqallı məhkəmə proseslərindən açılmayan jurnalist Əvəz Zeynalının bugün daha bir məhkəmə prosesi baş tutub. Bu dəfə onu məhkəməyə verən Yeni Azərbaycan Partiyasının Nərimanov rayon təşkilatının Axsaqqallar Şurasının sədri Miri Həsənovdur. Yanvarın 17-sində Bakının Nərimanov rayon məhkəməsində hakim Vüsal Mahmudovun sədrliyi ilə Xural.com saytına və saytın baş redaktoru Əvəz Zeynalıya qarşı Yeni Azərbaycan Partiyasının Nərimanov rayon təşkilatının Axsaqqallar Şurasının sədri Miri Həsənovun xüsusi ittiham qaydasında şikayət əsasında hazırlıq iclası olub. Xural.com saytının baş redaktoru Əvəz Zeynalı kanalımıza bildirib ki, Yapın Nərimanov rayon təşkilatının Axsaqqallar Şurasının sədri Xural.com sayt və baş redaktoru vətəndaş Şəfəq Nəcafovanın problemlərini işıqlandırdığına görə məhkəməyə verib. Məhkəməni bizi bu dəfə məhkəməyə verən o Nərimanov rayon, Yeni Azərbaycan Partiyasının Nərimanov rayon Axsaqqallar Şurasının sədri Miri Həsənov. Biz bir vətəndaşın, daha doğrusu sahibkarın, bir həkimin, dental klinikanın elə bir sahibi Şəfəq Allahverdi qızı Nəcəfovdan onun problemlərlə bağlı müsahibə götürmüşdük. Və bu müsahibəni də video reportaj kimi yayınlamışdı. Sonra da o axsaqqal bizdən dava haqqı istədi, biz də getdik. Və məlum oldu ki, o çox əsəbləşir ki, niyə mənim şəkilimi verib. Dedi, o zaman mən məhkəməyə verəcəm, dedim, verəksiz danışam. İndi də bugün məhkəmə iclası keçirildi, hazırlıq iclası və hakim müəyyən dəqiqləşdirmələr apardı, amma hazırlıq iclası keçirilmədi. Hazırlıq iclası təxirə salındı 23 yanvar saat 3-ə. Miri Həsənovun əsas iddiası. Mən də o yayınlayacağım, çox da maraqlı bir ərizədə var. Deyir ki, Əvəz Zeynallı mənim şəkilimi özümdən icazəsiz internetə verir. Bu, oğurluqdur və oğurluqda cinayətdir. Ona görə də Əvəz Zeynallı cəzalandırılmaz. Belə bir absurd məntiq ortaya qoyub Axsaqqal. İndi bizim iclasımız qalıb ayın 23-ünə, 23-ünə davam edəcək. Bakı şəhərində 20 yanvar faciəsinin 29-cu il dönümünün keçirilməsi ilə bağlı Bakı Şəhər İcra Hakimiyyəti başçısı tərəfindən sərəncam imzalanıb və tədbirlər planı təsdiqlənib. 20 yanvar faciəsinin 29-cu il dönümünün keçirilməsi ilə bağlı Şəhidlər Xiyabanında hazırlıqlar başlandı. İlk növbədə Şəhidlər Xiyabanında xüsusi hazırlanmış layihə əsasında bədii estetik cəhətdən 20 yanvar tematikasına uyğun dizayn tərtibat işlərinə start verilib. Ərazidə cari təmir, abadlıq və təmizlik işləri görülmüş, ağaclar və yaşıllıqlar qaydaya salınıb və işlərin tam şəkildə yanvarın 19-unda başa çatdırılması nəzərdə tutulub. Yanvarın 14-dən 20-sinə kimi Bakı şəhəri ictimaiyyəti nümayəndələri, idarə, təşkilat və müəssisələrin kollektivlərinin, dövlət məktəbə qədər təhsil müəssisələrində tərbiyə alan uşaqlar, orta və ali təhsil müəssisələri, şagird və tələbələrinin Şəhidlər Xiyabanının ziyarəti təşkil olunacaq. Bakı Şəhər Baş Polis İdarəsi tərəfindən yanvarın 20-sində ziyarətə gələnlərin hərəkət marşrutunun müəyyənləşdirilməsi, ictimai əsayişin qorunması, nəqliyyat vasitələrinin hərəkətinin tənzimlənməsi, Bakı Şəhər Baş Səhiyyə İdarəsi tərəfindən xiyabanda təcili tibbi yardım xidmətinin təşkili həyata keçiriləcək. Mərasim günü ərazidə xiyabanda matəm musiqisi səslənəcək, digər təşkilati işlər də görüləcək. Yanvarın 16-sında Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında görüş Parisdə baş tutub. Görüşdə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri əhalinin sülhə hazırlanması üzrə konkret tədbirlərin görülməsinin zəruriliyi ilə bağlı razılığa gəliblər. Yanvarın 16-sında Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında görüş Parisdə baş tutub. ATƏT-in Minsk qrupu həmsədrlərinin Paris görüşlərinin nəticələri ilə bağlı həmsədrlər bəyanat yayıblar. Bəyanatda vurğulanır ki, həmsədrlər Igor Popov, Stefan Viskonti və Andrew Schofer yanvarın 16-sında Parisdə Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədiyarov və Ermənistan Xarici İşlər Naziri vəzifəsini icra edən Zöhrab Natsakanyan ilə görüşüblər. Sənədə görə həmsədrlər nazirlər
nazirlərlə əvvəlcə ayrıca, sonra isə birgə görüş keçiriblər. Görüşlərdə ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Andrey Kasperşik də iştirak edib. Bəyanatda deyilir ki, nazirlər Dağlıq Qarabağ münaqişəsinin nizamlanması ilə bağlı geniş məsələlər dairəsini müzakirə ediblər və əhalinin sülhə hazırlanması üzrə konkret addımların atılması zərurliyi barədə razılığa gəliblər. Bəyanatda habelə vurğulanır ki, danışıqlar prosesinə güclü müsbət dinamika verməkdən ötürü Azərbaycan və Ermənistan liderləri arasında mümkün sammitin keçirilməsi istiqamətində növbəti addımların atılması məsələsi də nəzərdən keçirilib. Son olaraq, həmsədrlər bəyanatda yaxın vaxtlarda iki ölkə lideri ilə görüşməyi planlaşdırdıqlarını ifadə ediblər. Xatırladaq ki, bu görüş 2019-cu ildə Qarabağ münaqişəsinin tənzimlənməsi ilə bağlı danışıqlar prosesində tərəflərin ilk təmasıdır. Bugünlük və bu saatlıq bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.